Salam, değerli dostlar, hər vaxtınız xeyir olsun. Ləhəz bağlarındayıq. Maşallah olsun ki, bir həftə öncə başladığımız evin artıq kürsü hissəsi yekunlaşıb, yəni bünövrə yekunlaşıb, kürsü yekunlaşıb. İki qat tol izolyasiya işləri gedib. Hal-hazırda evin üzərində 38 cm ara məsafəsilə 5-15 taxta atmalar gedir. Basenyamızın hörgü işleri, jetleri çekilib, hörgü işi yekunlaşıb, hörgü arası beton dökülüb. Hal-hazır üzərində lentavari beton gedəcək. Və həyətdə hasar işleri, hörgü işleri gedir hasarda. Allah'ın izniyle sabahdan həyətdə olan besetka, sanitar qovşaq, kombi otağı vs. tikintilərə start verəcək. İnşallah dostlar izləyin. Allah sizləri var eləsin. Allah hamıya çoxlu pul, para yetirsin. Sizlər də Qızılhasar şirkətindən müraciət eləyəsiniz. Və şəffaf formada bizim xidmətlərimizdən yararlanın inşallah. Sağ olun dostlar.